illerdir hayal edip nağıl kurduğumuz Qarabağın göz bəbəyi olan Şuşada şeir söyləməyin bir başqa fəxarət hissi var. Və mən bu qüruru, bu fəxarəti bizə yaşadan Müzəffər Ali Başkomandanımıza, rəşadətli ordumuza dərin təşəkkürümü bildirir. Canı, qanı bahasına, torpaqlarımızla yanaşı, mənliyimizi bizə qaytaran şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Vətən oğlu, düz nişan al, vur, qoluna qurban olum. Vətən anam, keşiyində dur, yoluna qurban olum. Aman vermə göz açmağa, Qarabağdan söz açmağa, qaçmaq üçün iz açmağa, qır, qoluna qurban olum. İgid əskər, qürur yerim, yağı alsın dərdi sərin, nakam köçən şəhidlərin nur yoluna qurban olum. Şükür sizi yaradana, Mərdi doğar, comərdana, dəmir yumruq saldı qana, zor qoluna qurban olum.